Geçmez dostlar. İndi inşallah ki bu günlərim inkubatora yumurtaları qoymaya başlayacağım. Fikrim budur ki, kəhliklə qırqovu 24 günə, bildirçin 17-18 gün, toyuq 21 günə balalar çıxarmağa başlayır. Ona görə indi kəhliklə yumurtaları ilə qırqovlu yumurtasını qoyacaq. 3 gündən sonra, yəni 21 günə toyuq çıxdığına görə 3 gündən sonra toyuğun yumurtasını qoyacaq. Sonra kəhliyi ilə qırqovlu yumurtasını qoyduqdan 1 həftə sonra isə bildirçinin yumurtasını qoyacaq. Görək nə nəticə verir. İnşallah ki, yaxşı olar. Başlayaq. Hal-hazırda çox yox, 3 dənə kəhliyi yumurtam var. Təxminən 6-10 dənə qırqovul yumurtası var. Bir neçə dənə bildirçin yumurtası var. Yəqin ki, o vaxtdakı bildirçin yumurtalar da artar. Qırqovul yumurtalar üzrə kəhliklə başlayıram. Gördüyünüz kimi rütubət başlanğıc temperatur və rütubət göstəricilər uyğun gəlir. Açırıq. Burada ola bilər ki, turac yumurtası da olsun. Düzün desəm, qırqovul yumurtasına çox oxşuyur deyənə hələ ki, mən onları ayırd eləyə bilmirəm. Bəlkə də heç yumurtam orada. Amma südləşiblər artıq. Yəni, hər yerə bir gedirlər, gəlirlər. Ümid edirəm ki, bunlar da kəhlik yumurtasıdır, gördüyünüz gibi. Onu dedim ki, bunların içerisinde turac yumurtası da vardır. Bu kadar.